Bildiğimiz kimi, sirri hələ də açılmamış iddialardan biri də yad planetlilərin varlığıdır. Kimiləri onları gördüyünü, hətta onlarla əlaqə qurduğunu iddia edir. Ancaq onların varlığına dair heç bir rəsmi məlumat, sübut hələ ki yoxdur. Ya da insanlardan gizli saxlanılır. Bu iddiaların axırı hara gedir bilmirəm. Amma yad planetlər haqqında oxuduğum ən son və maraqlı iddialardan birini sizlərlə paylaşmaq istədim. Hələ insan irqi nə qədər müddət yaşayacaq, bilmirik. Amma əgər uzun illər yaşayacaqsa, bu iddianın doğruluğu insanda şübhə yarada bilər. İddianın əsası ondan ibarətdir ki, bəzi alimlər yad planetli dediyimiz varlıqların əslində insanların gələcəkdən gələn ali inkişaf səviyyəsinə çatmış formaları olduğunu iddia edir. İllər keçdikcə, elmin texnikanın getdikcə inkişaf etməsi, dəhşətli ixtiralar bəzən bu barədə insanı fikirləşməyə sövq edir. 100 illər sonra zamanda səyahət etməyin belə mümkünlüyü mənim üçün inandırıcı gəlir. Yad planetlərlə bağlı olan iddiamızın əsasında da bu dəhşətli ixtira durur. Zamanda səyahət. Bir çox dahi şəxsin dediyi kimi, əgər elm texnika bu sürətlə davam edərsə, hətta zamanda səyahət etməyin də mümkünlüyü yaxın gələcəkdə baş verə bilər. Hətta hazırki dövrdə Rusiyanın, ABŞ-ın zamanda səyahət araşdırmaları apardıqları, bu barədə sınaqlar keçirməyə başladıqları belə deyilir. Elə yad planetli mövzumuz da zamanda səyahətlə bağlıdır. İddialara görə, 100 illər sonra elmin texnikanın inkişafı ilə insanlar zamanda səyahət etməyi reallaşdıracaq və gələcəkdə tədqiqatlar aparılacaq, keçmişə və gələcəyə səyahətlər ediləcək. Nəticə olaraq, çoxunun gördüyü yad planetli dediyimiz varlıqlar əslində gələcəkdən gələn irqimizin davamçılarıdır. Bir çoxumuzun eşitdiyi əfsanə vardır. Neil Armstrongun kosmosda əzan səsini eşidərək müsəlman olması barədə. Bu əfsanənin uzun versiyasında isə Armstrong kosmosda yad cisim gördüyündən də danışır. Geri endikdən sonra o bu hadisə haqqında NASA-da işləyən bir professorla danışır. Əfsanəyə görə Armstrong kosmosda iki insana bənzər varlıq görür. Bunların əlləri çox inkişaf etmiş, lakin bədəninin digər hissələri isə az inkişaf etmişdir. Həmçinin gözləri qara, başları isə keçəldir. Professor araşdırdıqdan sonra Armstronga "Sənin gördüyün varlıqlar bizim nəvələrimizdir" sözünü deyir. Sonra isə açıqlama verir. Yəni o varlıqlar gələcəkdən gəlmiş insanlardır. Gözlərinin içinin qara, başlarının isə keçəl olması gələcəkdə nüvə stansiyalarının sayının artması ilə radiasiyanın çoxalacağına və bütün dünyadakı insanların getdikcə saçlarının tökülüb, gözlərinin ağının itməsinə səbəb olacağını demiş, əllərinin çox inkişafı isə gələcəkdə yüksək inkişaf nəticəsində hər şeyin sadəcə əl ilə çox asan idarə edilə biləcəyinə görə olduğunu demişdir. Bunlar sadəcə əfsanədir. Bu söhbətin olub-olmadığı, ya da Armstrongun kosmosda həqiqətən əzan səsini eşitməsi, ya da bilinməyən bir cisim gördüyü ideyaları dəqiq deyil. Ancaq mövzumuzla əlaqəsi var. Yad planetlilər haqqında olan bu iddia, yəni zamanda səyahət mövzusu, həvəskarlar arasında olan ən inandırıcı iddialardandır. İddianın inandırıcı olan digər tərəfi isə, yad planetlilərin uçan gəmiləri ilə əlaqədardır. Əgər yad planetlilər varsa, onların uçan gəmiləri sadəcə öz planetinin atmosferi üçün hazırlanmış olmalı idi. Yer kürəsinin atmosferi fərqli olduğundan, onların uçmağı şübhə altında qala bilərdi. Ya da bizim planetimiz haqqında geniş biliyə malik olmaları lazım gəlirdi ki, buna da araşdırmalar aparılmalı, sınaqlar edilməli idi. Yad planetlilərin gələcəkdən gələn insanlar olduğu iddiası isə bu fərziyyəni çürüdür. Zamanda səyahətin mümkünlüyü barədə yaşanmış bir sıra hadisələr isə bizi şübhələndirir. 2000-2001-ci illərdə John Titor adlı şəxs 2038-ci ildən gəldiyini iddia etmişdir. 1940-cı ildə çəkilmiş bu şəkildə geyimi ilə fərqlənən şəxsin kim olduğu hələ də bilinmir. Şəkil üstündə isə heç bir dəyişiklik edilməyib. Şəklin orijinalı Kanadada müzeydə saxlanılır. Şəkildəki şəxsin geyim tərzi isə hipster adlanır və onun 40-cı illər ilə heç bir əlaqəsi yoxdur. Rudolf Franz 1870-ci ildə anidən ortadan yox olan bu şəxs 1950-ci ildə yol ortasında avtomobil qəzası ilə ortaya çıxmışdır. Sürücü onun anidən ortaya çıxdığını demişdir. Bundan başqa Rudolfun üstündə 19-cu əsrə aid paltarlar, həmin ildən qalma pul və 1876-cı ildən məktub var idi. Bu şəkil isə
1905-ci ildə çəkilmişdir. Şəkildəki modern saç kəsimi və geyim tərzində olan şəxs öz sirrini qoruyur. Bundan başqa şəkildəki şəxsin diqqətlə ətrafa baxdığı, sanki oraya aid olmadığı da anlaşılır. Charlie Chaplin'in 1928-ci ildə çəkilmiş filmi və oradakı telefona bənzər bir şeyi qulağına tutaraq danışan qadın. Qeyd edək ki, həmin dövrdə əl telefonu icad olunmamışdı. Yenə diqqətsiz bir zaman səyahətçisi. 1938-ci ildən bir görüntü. Fabrika işçiləri işdən çıxarkən. ...2256-cı ildən gəldiyini iddia edən Andrew Carlson və hələ necə başqaları.